Ermənilər 1992-ci ildə Rostovda mənimlə eyni binada yaşayan polkovnik Vladimir Blahotkini güllələdilər. Sonra dedilər ki, onu səhvən öldürüblər. Maraqlıdır, polkovniklə generalı necə səhv salmaq olar? Deməli, onların məqsədi məni öldürmək yox, qorxutmaq imiş. Bu maraqlı mülahizə Volqograd şəhərində yaşayan və 1988-ci il may ayının 12-sindən 1990-cı il dekabr ayının 12-sinə də Dağlıq Qarabağ Muxtar Vilayətinin xüsusi rejimli komendantı vəzifəsində çalışmış general mayor Vladislav Safonova məxsusdur. General mayor İnteraz'a ekskluziv müsahibəsində bir sıra maraqlı açıqlamalarla çıxış edib. Bir şey də qeyd etmək istəyirəm ki, hazırda informasiya baxımından ermənilər azərbaycanlılardan xeyli qabaqdadır. Baxın, bir erməni jurnalisti Qarabağ haqqında yazdığı kitabı mənə göndərib və burada inandırmağa çalışır ki, Qarabağ əski erməni torpağıdır və hətta mənim komendant işlədiyim dövrləri də özlərinə məxsus tərzdə qələmə alıb. Əsr reallığı isə gizlədib. Belə kitabları daha çox azərbaycanlılar yazmalıdır. Mətbuatda çıxış etməlidir. Televiziya ekranlarında həqiqət digər millətlərin diqqətinə çatdırılmalıdır. Ni azərbaycanlı, ni erməni, nə törədirsə və s. Safonovun fikrincə Azərbaycanın müharibədə uduzmasının əsas səbəblərindən biri o vaxt ki, Azərbaycan rəhbərliyinin Qarabağ münaqişəsinə dırnaqarası baxmaqları və ermənilərin Azərbaycanlılardan fərqli olaraq bu müharibəyə uzun müddətdir mütəşəkkil hazırlaşmaqları olub. Qeyd edək ki, bu Sovet generalı Vladislav Safonovun Azərbaycanlı telejurnalistlərə verdiyi ilk müsahibədir.